Türkiyə-Ermənistan sərhədi 35 il sonra açılıb. Bu, Ermənistanın Türkiyəyə humanitar yardım göndərməsi sayəsində baş verib. Ermənistandan gələn humanitar yük dolu 5 tır 35 ildir bağlı qalan Alican sərhəd qapısından keçib. Qeyd edək ki, sözügedən sərhəd qapısı sonuncu dəfə 1988-ci ildə istifadə olunub. Həmin il Ermənistanda baş verən zəlzələ zamanı Türk Kızılay tərəfindən yığılan yardımlar fəlakət bölgəsinə aparılmışdı. Adıyamanda zəlzələ nəticəsində dağıntılar altında qalan şəxslərin axtarış xilas etmə işləri davam edir. Adıyaman jandarma komandanlığına rəhbərlik edən baş çavuş Osman Gürbüz və həyat yoldaşı Ümmü Gürbüz 128 saatdan sonra xilas edilib. Bununla yanaşı xilas edicilər dağıntılar altında olan cütlüyün 3 uşağının cəsədlərini də çıxara biliblər. Övladlarının ölümündən xəbərsiz olan Gürbüz cütlüyü təcili yardımla xəstəxanaya aparılıb. Türkiyədə baş verən zəlzələ nəticəsində dağıntılar altında qalaraq həyatını itirənlər arasında aktrisa Yasemin Sakallı oğlunun qohumlarının da olduğu ortaya çıxıb. Bu barədə aktrisa sosial media hesabında yazıb, o, həyat yoldaşı Burak Yırtarın əmisi və onun oğlunun dağıntılar altında qalaraq həlak olduğunu bildirib.